Bu şeir 1993-cü ildə şəhidlik zirvəsinə ucalan Nuruyev Hikmət Cəmil oğlunun əziz xatirəsinə ithaf olunur. Şəhidlik zirvəsinə ucaldım anam. Fəxr elə, ağlama sən Allah mənsiz. Şəhid olmaq idi ən böyük arzum. Yaşaya bilmərəm mən bu vətənsiz. Mən şəhidəm anam, məzarım da yox. Bilirəm, xalqımın qəlbində varam. Mən şəhidəm, yerim soyuq olsa da, isinirəm qəlblərdə mən aram-aram. Mən şəhidəm, vətən üçün doğuldum. Dar gündə vətənə olmuşam həmdəm. Yağılara sinə gərdim, dönmədim. Şəhidlik zirvəsinə ucalmışam mən. Mübarizəm, mən Fəridəm, Çingizəm. Diz çökmədim yağıların önündə. Döyüşdüm, vuruşdum, mən əyilmədim. Doğma Qarabağın çətin günündə. Doğma Qarabağın çətin günündə.